1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü. Azərbaycanın bütün uşaqlarına şən həyat, saadet ve xoşbaxt gələcək arzulayıram. 1 iyun bu tarix bütün dünyada Uşaqların Müdafiəsi Günü kimi qeyd edilir. 1950-ci il iyunun 1-də BMT'nin Baş Assambleyasında təşkil olunan Qadınların Beynəlxalq Konferansında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səsləndi və həmin tədbirdə iyunun 1-i Uşaqların Beynəlxalq Müdafiəsi Günü elan edildi. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Uşaqlar hamımızın həm bu günüdür, həm də gələcəyidir. Dünyanın əksər ölkələrində olduğu kimi, bugün Azərbaycanda da qeyd edilir. Bu günü Uşaq Bayramı da adlandırırlar. Biz də bu bayram münasibəti ilə istər Respublikamızda, istərsə də bütün dünyada yaşayan uşaqları təbrik edir, onlara məşhur mahnıda deyildiyi kimi aydın səma, parlaq günəş və bol-bol sevinc arzulayırıq. Qoy səhərlərimiz atəş səsləri ilə deyil, körpə gülüşləri ilə açılsın. Körpə gülüşü dünyanın sevinç himninə çevrilsin.